Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizlər üçün Binə qəsəbəsində, İmam Həsən Məscid küçəsində əsas yola, marşrutda məktəbə, bağçaya yaxın olan bir ərazidə dəyərli izləyicilərimiz. Gördüyünüz kimi bax belə bir 2 sotda. Əsas yoldan 100 metr məsafədə 2 sotda 4 otaq, 120 kvadratlıq belə bir evimizin təqdimatına gəlmişəm. Burada belə bir gül əkmək üçün yerimiz var dəyərli izləyicilərimiz. Evimizin çöl görünüşüdür. Demək olar padvalında ayaqüstü gəzmək olur. Çox yəni hündürdür, kürsülüdür, 8 daş kürsü, dörd bir yanına keçid var. Evimizdə dövlət suyu, qazı, işıq, internet nə qədər mövcuddur. Və daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Həqiqətən evimiz xüsusi zövqlə inşa olunub dəyərli izləyicilər, gördüyünüz kimi. Dəhliz qarşılayır bizi. Solda isə burada daxil olduqda geniş mətbəx qarşılayır bizi bu formada. Sağda isə burada geniş belə bir qonaq otağı qarşılayır. Çox möhtəşəmdir həqiqətən. Gizli işıqlarla figurlar çox möhtəşəm həqiqətən. Odur yəni özüdür. Gördüyünüz kimi pərdələri, lüsturu, twistenti, gizli işıqlı həqiqətən möhtəşəm bir dizayn verilib evimizə. Bu bizim bir yataq otağımız. Gördüyünüz kimi çox gözəl təmir olunub evimiz. Bu bizim sanuzel hamamımız. Bu formada bütün aksesuarlar qoyulub. Bu bizim ikinci yataq otağımız. Bu da bizim üçüncü uşaq otağımız dəyərli izləyicilərimiz. Qiymət 78 min manata satışa çıxıb. Evimiz əsas yola çox yaxın bir yerdə yerləşir. Ətraflı məlumat üçün əlaqə nömrələrimizlə əlaqə saxlaya bilərsiniz inşallah. Qiymət 78 min manata bir daha qeyd edirəm.